Oyuncaqlar toxumaq, onların simasını yaratmaq mənim çox xoşuma gəlir. Əsasən uşaqlar üçün gəlinciklər, oyuncaqlar, müxtəlif heyvanlar toxuyuram. Bu sənətlə tanışlığı 10 il əvvəl başlayıb. Rusiyada yaşadığı müddətdə Raya nənədən öyrənib. Vətənə qayıdandan sonra da davam etdirib amigurumi oyuncaqlar hazırlamağı. Lənkəranın Osaküçə kəndinin sakinidir Gülay. Deyir ki, bir oyuncaq ölçüsü kiçik olarsa 4 günə, böyük olarsa 1 həftəyə başa gəlir. Bunun ərsəyə gəlməsi üçün 2-3 gün əlləri, ayaqları, kiçik-kiçik detallar hazırlanır və sonda saçlarını kuklanın saçları kimi belə, saçlar deyəndə tikanlarını belə yerləşdirirəm. Bir neçə günə ərsəyə gələnlərdən ayıt edidir. Gülay hazırda Lənkəranın Osaküçə kənd körpələr evi uşaq bağçasında tərbiyyəçi müəllim işləyir. Eyni zamanda amigurumi sənəti ilə məşğuldur. Bu işi ona gəlir də qazandırır. Ən kiçik toxuduğum 7 manatdan, yəni yeni 7 manatdan başlayaraq hardasa 40 manata qədər toxuduqlarım olur. Onlar da onun sapına görə, sərf etdiyim vaxta görə dəyişir qiymətləri. Gülayın sərgilərdə nümayiş elətdirdiyi bütün əl işləri demək olar ki, satılır. Ən çox tələbat görən isə beləcə balaca gəlinciklər, ayı balaları, flamingolar və digər balaca oyuncaqlardır. Hədiyə verməyi də çox sevirəm fiziki məhdudiyyəti olan uşaqlara, həssas qayğıya ehtiyacı olan uşaqlara, şəhidlərimizin övladlarına hədiyə verməyi çox sevirəm. Yəni, bu özümə bir borc bilirəm onlara hədiyə etməyi. Uşaqları zərərli plastik oyuncaqlardan uzaq tutmaq lazımdır, deyir Gülay. Toxunma oyuncaqlar saplarla, sağlam iplərlə hazırlandığından həm daha uzun ömürlü, həm də sağlıqlıdır. Bu canlıdan heç də fərqlənməyən oyuncaq voleybol topunu da Gülay toxuyub. 10 dənə dediyinə görə 10 dənə toxumuşdu, hamısı satılıb, cəmi bircə dənəsi qalıb. Gülay həmçinin Lənkəran Şəhər Mədəniyyət Mərkəzində Həsirçilik və Toxuculuq Dərnəyində bacarıqlarını yeniyetmə və gənclərə öyrədir. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Günel Habil qızı Cavid İsmayıl, ASTV Xəbər.